dağlış imkanını düşən suallardır. 9-cu sinif üçün 30 apreldə. 1-ci sualda deyir ki, modal sözlə ifadə olunan söz cümlənı müəyyən edin. A variantında deyir ki, yolun açıq olsun sənin e, e, də. Və sənin də burada də ədottu, iştirak bağlayıcısıdır. Sənin də kimindir? Ümumi modal söz yoxdur. B variantında deyir ki, getmək istəyirsən. Xeyr. Deməli burada xeyrdir. Xeyr də ədottu. Bu da getdi. C variantda deyir ki, mənə inanırsan, əlbəttə. Əlbəttə modal sözdür və sözdümlərlə ifadə olunub. Deməli cavabımız C variantıdır. İkinci sualda deyir ki, hansı sözün tərkibində üçüncü şəkilçi çıxarılsa, quruluşda növü və ümumi qrammatik mənası dəyişir. Yəni deyir ki, bu sözlər, həmin bu sözlər deyir hansında şəkilcini, üçüncü şəkilcini və söz şəkilçisini çıxırsaq sözün ümumi qrammatik mənası, qrammatik mənası da dəyişəcək. Deməli, ıı, yəni ki bu nə deməkdir? Yəni quruluşda növü dəyişəcək, sadə sözüydü, olacaq düzəltmə. Düzəltmədirsə olacaq sadə, bir də ümumi qrammatik mənası dəyişəcək. Onun üçün kök və şəkilçiyə ayırmalıyıq. A variantda deyir ki, kəndlərimizdəki. Deməli burada kənd sözün kökü olacaq. lər, imiz, dəki leksik şəkilçisi dir qrammatik şəkilçisi. Burada üçüncü şəxslisidir, dəkidir. Dəkini çıxarsaq, quruluşda növü onsuz da dəyişəcək. Bu düzdür. Kəndlərimizdəki adam tutaq ki, bax bu ümumi qrammatik mənasıdır, amma dəkini çıxardaq, oza kəndimizdəki. Ümumi qrammatik mənasında dəyişir, quruluşda növü də dəyişir. Digər sözlərə amma baxsaq, acılandırdı. Acıqlan, lan, lan. lan işlənibsə artıq bu birinci lan leksik şəkilçisidirsə Deməli burda nəyi çıxardıq? Çıxarsaq bu elə düzəltmə sözü kimi də qalacaq. Birləşdirmə. Burda ləh leksikdir. Nəyi çıxarsaq elə düzəltmə sözü kimi də qalacaq. Salam, salamla, salamlaş. Cə salamla leksikdir. Qabaqdan nəyi çıxardırıq? Çıxar. Yenə də leksik olacaq qalacaq. Baq, bağça. Görsən bu elə sual o qədər asan imiş ki, birinci şəkilçilərin hamısı qalandır leksikdir. Leksiki çıxarsaq elə söz düzəltmə sonra hansı şəkilçini çıxardırıq? Çıxar. Birinci şəkilçi leksikdirsə, deməli bu söz unsuzda düzəltmə olaraq qalacaq. Yeganə A variantıdır ki, dəki en burda çıxırdan da düzəltmə söz. Yəni leksik şaç dəki o istisna leksik şaçlıcdan daşı qrammatik şaçlıcdan sonra gələ bilər. Bunu burdan çıxarsaq, söz çevilib olacaq sadə söz. Ona görə də cavabımız olur A variantı. 3-cü sualda deyir ki, deyir ki, biri tabey-siz mürəkkəb cümlədir. Biri tabey-siz mürəkkəb cümlədir. Burda cümlələri oxuyaq. Deyir ki, musiqi təkzə hissləri ifadə etmir. Həm də hisslər yaradır. Hisslər yaradır, nə? Musiqi ifadə etmir, nə? Musiqi. İkisi də bu musiqi sözünün məbda cinsinə aid olduğuna görə bu heç sadə cümlədir. B variantda deyir ki, Mahmud bağçaya düşdü ki, kitabərlik bağlayıcısı ilə bağlanıb biraz havalsın, nə məqsətlə düşdü. Bu təbii mürəkkəb cümlədir. C variantında deyir ki, süb tezdən oyandı. Əl üzünü soyuqsu ilə yudu. Kim o? İkisi də ona aiddir. Bu e, mürəkkəb cümlə deyil. Doğrudan da hər gecənin bir gündüzü var. Bu da tabesiz mürəkkəb cümlə deyil. Çox yaşamaq əlimizdə deyil, lakin lakin tabesizlik bağlayıcısıdır. Əlimizdə deyil nə? Çox yaşamaq Adımızı çox yaşatmaq əlimizdədir. Əlimizdədir nə? Adımızı çox yaşatmaq. Bir-birinə tabe olmayan iki dənə ayrıca cümlə birləşib və tabesiz mürəkkəb cümlədə yaradıb. O yuzdandır da cavabımız olur E variant. 4-cü sualda deyir ki, hansı cümlədə düzəltmək ismi işlənib? Alçaqlıq insana bir sənət deyil. Alçaq lıq da leksik şəkilçisi düzəltmək sim burdadır. Qalanlarına baxırıq. Ucalıq yaxşıdır elə uca ucalıq. Deməli uca, ucalıq. Bu da düzəltmə isimdi. Namərt, mərət sifətdir, artırılıb, bu getdi. Deməli körpə məşılmışıl yatırdı. Yoxdur burada. Bu dil bizim ruhumuz, eşqimizamız yoxdur. Payız olur əsə soyuq. Soyuq da burada soyu felindən düzəlib, amma soyuq necə? Soyuq sifətdir. Ona görə də bu cavabların hamısı getdi. Bir dənə düzgün cavabımız qaldı. A variant. 5-ci cümlədə deyir ki, 5-ci sualda daha doğrusu deyir ki, deməli, eee, cümlələrin birində xəbər sifətlə ifadə olunmuşdur. Sifətlə ifadə olunmuşdur. O, eee, gürcü şeirinin ilk ustasıdır. Ustasıdır. Xəbər burda ustasıdırdı. Ustad, ustadı isimdir. Bu isim olduğuna görə A variantı getdi. Bizə deyir sifətlə ifadə olunub. B variantda qılınc döyüşündə məharətin var. Məharət nə? Məharət ismidir. Bu da getdi. Varla düzəlib suala cavab verməyən var, yox, bu sözlər suala cavab verməyin simi xəbərlərdir. C variant Eldar hansınızsınız? Hansı əvəzlikdir? Deməli C variantı əvəzliklə ifadə olunub xəbər. D variantı bu dağlar mülkünün pələngi sansın. San da burada, yenə san da əvəzlikdir. D də getdi xoşdur bu dağların səsi, havası. Bu dağların səsi, havası xoşdur. Necədir? Xoşdur. Xoş, necə? Xoş sifəti ilə ifadə olunub. Deməli cavabımız E variantdır. 6-cı <coughs> sualda deyir ki, tərkibində iki çoxmənalı söz işlənən cümlə. Bağçanı suvardım, həyəti süpürdüm. Bağçı, həyət burada heç çoxmənalı söz yoxdur. Çoxmənalı söz bildiyimiz kimi mənalarından biri ən azından məcazi məna da olmalıdı. B variantı üzümün qarışı fil Burda qaş sözü var. Qaş üzüyün qaşı, palanın qaşı, adamın qaşı. Bu çox mənalı sözdür amma bir dənədir. C variantında ata məsləhəti faydasız olmaz. Burda yoxdur. D variantı kəndin ayağından başına, ayaq adamın ayağı stoluna, ayağı baş, adamın başı, dağın başı qədər enli yol var. Yol, e, hək yolu, bir də maşın yolu. Bu burda 3 dənə oldu. Bizdən ikisini soruşur. E variantı şəhərin mərkəzində Mənzilimiz var. Burada da heç yoxdur. Belə baxırıq bizə ikisini soruşsa, yəni sual daha doğrusu qeyd etlər ki, ancaq iki çoxmənalı söz var burada, çünki üçdür. Konkret olaraq iki soruşub amma üçdür. Bu sual, yəni mənim fikrimdə saf sual kimi götürməyəllər, amma iki dənə çoxmənalı söz burada işlənib də. Bizə lazım olan odur ki, iki çoxmənalı söz işlənsin. D variantında iki çoxmənalı söz olduğuna görə ən optimal variantımız, ən düzgün variantımız D-yə gətirə bilərik. Amma dediyim kimi 3 dənə adəsində burda. Deməli bu suallardan birində başqa yerdən tapbışək. Yazıb ki, hansı sıradakı sözlərdə K səsi K g səsi kimi tələffüz edilir? Kövrək olur kövrək xışdırıx. A variantı getdi. Köynək, köynək yenə xışdırıx. B də getdi. Kitab K sözünün əvvəlində gəlib K kimi də qalır. Kirpi sözünün əvvəlində gəlib K kimi qalır. Məhcə qoşa 2-yə gələndə biri giya e, çevrilir. Demək biri budur. E, Məkcə, çə, mürəkkəb, mürəkkəb. Bu kiloğun ikisində giya çevrildiyinə görə düzgün cavabımız oldu E variantı. Yox, növbəti sual burda 6-dan sonra 5 dördün 5 kimi qoymuşdular. 9-a baxaq. Həmzi süzlü cümləni müəyyən edin. Elə saqqalı danışır, məclisdəstəklər onu dinləyirdi. Danışır kim? Elə saqqalı. Dinləyir kim? Məclisdəkilər. Bu ayrı-ayrı cümlədir, mürəkkəb cümlədir. Mal dövlətə çox inanma, bir gün aldan gedər, inanma. Kimsə nəyə mərcurdan gedər, nə mal dövlət. Burda da yoxsa hamımızın sürüsü oğulsanın onun cəfəkəş və qayıq keçdir. Hə, cəfəkəşdir, qayıq keçdir. 2 dənə xəbər var burda. Kimsənin onun. Deməli, burada xəbər həmzə sözlərlə ifadə olunur. Buna görə də düzgün cavabımız oldu, nə? C variantı. Bilirdi ki, bu hadisənin sonu yaxşı qurtaracaq. Burada yoxdur. Həmzə sözləri, yəni eyni suala cavab verib. Yəni belə deyək də, de, cümlə üzvlərində eyni vəzifəni daşıyan iki söz. Məsələn, deyir ki, bağdan alma, armud, evə yığdım. Burada alma, armud həmzə sözləri olur. 10-cu sualda deyir ki, tünd qara hərflərlə verilmiş fellərlə bağlı cədvəldəki uyğun fikirlərimə yenidim. Deməli burada düzdür, qara hərfi ilə göstərməyib bizim tapdığımız yerdə, amma qara hərfi ilə göstərilənlər aldığımız məlumata görə bu açdığı sözüdür, bir də qalxdıqca sözü. Demək birinci açdığıdır, ikinci qalxdıqca. İndi söz birinci söz burada açdığı, ikinci nə? qalxdıqca. E, qalx də qısadır. Nəsə burda bilindi, qısaca şərhəmadıq. Deməli açdığı sözü keçmiş zaman məzmunlu feli sifətdir. Bilirik ki, d-dotu feli sifət düzəldir və keçmiş zaman məzmunludur. Bir düzdür. Fəldən düzəlib açıldığı birinci də doğrular tapırıq. Demək bu birinci doğruların altında hansısa səhifə olsa, biz onu səhifə götürəcəyik. Bizə düzgün fikridir. Fəldən düzəlib aç, açıl, açıldığıdır daha doğrusu. Aç, açıldığı, aç, açıl. Aç feldir, felə il şəkilçisi olub, feldən fel düzəliş budur, düzdür. 1-ci sözdə doğrular budur. Sonra yanlışlara baxırıq 1-ci sözdə. Yazıb məhcul növdədir. Bu yanlışdır. Açıldı. Kim tərəfindən açılıb bilinmir. 4 demək səhvdir. Səhvdir. Yanlışa yazılıbsa bu düzdür də. Biz bunu düz götürməyəcək. E, yanlışa düzü yazıblar. 5. Felin və zərfənin xüsusiyyətlərini daşıyır. Fel isfət felin və sifətin xüsusiyyətlərini daşıdığı üçün beş səhvdir. Yanlışın içində olan səhfi biz düz götürürükdə, yəni ki, yanlışə yazıblar, yanlışı yanlışə yazıblar. İkinci sözə baxırıq. Qalxdıqca. Qurulmuşda düzəltmədi. Qalxdıqca. Dıqca e, leksik şəkilçisi olmadığına görə bu səhvdir. Doğruların altına yazıblar səhfi, ona görə səhv götürürük. Yazıb ki, təsriflənməyən feldir. Qalxdıqca daha belə ki, təsriflənməyən feldir. Düzü yanlışın altına yazıb deyib, bu da səhvdir. Bizim deməli düzgün cavablarımız oldu. Nə? 1 2 5. 1 2 5 D variantı. Əlbəttə ki, bunu düz götürənlər düzgün cavab kimi qəbul etmək vurur. Burada hansısa bir sual olmadı. Əgər onu da aldı elsək, qısa müddətdə paylaşıb izahım verəcəyik. Hər halda sağ olun, uğurlar. 9-cu sinif buraxılış imtahanları səviyyəsində mətnlərdən əsas eşidirik ki, çətin olub. Mobil kinematikaya baxanda çox da çətin suallar sormayıblar. Yəqin ki, inşallah hamı uğurlu nəticələr aldı eləyir hal-hazırda.